Ölkənin aparıcı ekologları Çərşənbə günü Gəncəli Plaza otelində iqlim dəyişikliklərinə qarşı mübarizəyə Azərbaycanın töhfəsini müzakirə ediblər. Tədbiri Böyük Britaniya səfirliyinin dəstəyi ilə İqtisadi və Siyasi Araşdırmalar Mərkəzi keçirib. Müzakirələr dünyada iqlim dəyişikliklərinin qiymətləndirilməsi və bu problemə qarşı mübarizə, Azərbaycanın qlobal iqlim dəyişikliklərinə təsiri, bərk tullantılar poligonlarının parnik effekti, bərpa olunan enerjidən istifadə perspektivləri kimi aktual məsələlər ətrafında aparılıb. Azərbaycanda iqlim dəyişikliklərinin qarşısının alınması üçün mümkün olan hər şey edilirmi? Sualı qaynar müzakirələrə səbəb olub. Bəzi doktorluq dərəcəsi olan alimlər Ekologiya Nazirliyinin nümayəndəsi Amil Seyfiyevin bəyanatından özlərini təhqir olunmuş hiss ediblər. Seyfiyev bu məsələ ilə bağlı ümidverici məruzə təqdim edərək bunu Yelsk Universitetinin verdiyi yüksək qiymətlə əsaslandırıb. O bildirib ki, Azərbaycan ekoloji tərəqqi templərinə görə 132 dünya ölkəsi arasında Latviyadan sonra ikinci yeri tutub. Bu söz oyunu alimlərin diqqətindən yayınmayıb. Onlar ölkədə ekoloji vəziyyətin mürəkkəb olaraq qaldığını açıq aydın bəyan ediblər. Elə həmin Yelsk Universiteti ətraf mühitin çirklənməsi səviyyəsinə görə Azərbaycanı 111-ci yerə qoyub. Ekologiya və Energetika Akademiyasının prezidenti Fəqan Əliyev dünyada artıq alternativ enerji terminindən imtina olunduğuna və bərpa olunan enerji mənbələri və sosial mühit məsələlərinin vəhdəti fəlsəfəsinə keçildiyinə diqqət çəkib. Əsas diqqət evlərin, sənaye obyektlərinin, nəqliyyatın enerji tutumunda cəmlənir. Almanya, Avstriya və digər ölkələrin uğurları göstərir ki, bu, hər bir vətəndaşa yönəlmiş stimullaşdırıcı dövlət siyasətinin nəticəsi olub, deyə o qeyd edib. Əliyevin fikrincə Azərbaycanda bərpa olunan energetikanın inkişafına və səmərəli ekoloji mübarizəyə vahid dövlət proqramının olmaması, habelə kifayət qədər maliyyə ayrılmaması, institusional dəstəyin zəifliyi ətraflı ekoloji informasiyanın olmaması texnoloji gerilik mane olur. Araşdırmalar göstərir ki, son 60 ildə Azərbaycanda havanın temperaturu regiondan və yerli relyefdən asılı olaraq 0,2-0,5 dərəcə artıb. Yüzilliyin sonuna qədər 1,5-2 dərəcə istiləşmə gözlənilir ki, bu da su çatışmazlığı və torpaqların səhralaşması ilə əlaqədar sosial-iqtisadi problemlərə səbəb olacaq. İqtisadi və Siyasi Araşdırmalar Mərkəzinin direktoru Sabit Bağırovun sözlərinə görə, Azərbaycan cəmiyyəti onların təsirinin azalmasına bugündən hazır olmalıdır.